Vətən müharibəsində ağır yaralanaraq uzun müddət komada olan əsgər bugün şəhid olub. Göranboy rayon Qaradağlı kənd sakini 2001-ci il təvəllüdlü Əli Vaqifoğlu İsmayılov doğulduğu kənddə dəfn olunub. Dəfn mərasimində rayon ictimaiyyətinin nümayəndələri, kənd sakinləri, şəhidin əsgər yoldaşları iştirak ediblər. Mərasimdə şəhidin tabutuna bükülmüş 3 rəngli Azərbaycan bayrağı atasına təqdim edilib. Allah rəhmət eləsin. أمر المنبي المعلوم بحق نبينا وآله وبالفاتحة اللهم صل على محمد شهيد أتاسيم من من فخر إليم كي أولم وطن يولمدا شهيد أولم بütün شهيدlerimize Allah'tan rahmet dileyelim وطن sağ olsun.